Bildiğiniz kimi artık baş planda da təqdimatında da göründü, yani bu təqdim olundu ictimaiyyətə. Demek baş planda təhsil məhəlləsi üçün yer ayrılıb və orada biz bilirsiniz ki, Cənab Prezident artıq bir nömrəli məktəbin təməlini qoydu, amma eyni zamanda baş planda nəzərdə tutulub ki, demek bölgədə böyük bir Qarabağ Universiteti məhz Ağdam şəhərində yaradılması nəzərdə tutulub. Bununla yanaşı, eyni zamanda müxtəlif demək, texniki peşə məktəbləri və liseylərin də inşası nəzərdə tutulur. Bütün bunların konsepsiyası hal-hazırda işlənilir və hazır olduqca ictimaiyyətə təqdim olunacaqdır.